Belə bir sual ünvanlanıb ki, əgər İmam Hüseynin üzünə suyu bağlamaq pisdirsə, onda nə üçün Bədir döyüşündə Peyğəmbər əmr etdi ki, suyu müşriklərin üzünə bağlasınlar? Bu suala cavab tapmamışdan öncə aydınlaşdırmalıyıq ki, həqiqətən də Allah Rəsulu Salavatullah Bədir döyüşündə quyuları ələ keçirib, ələ keçiribsə həmin quyuları daşla doldurubmu və bununla da düşmənlərin su içməsinə mane olubmu ya yox? Bəzi tarix kitablarında, ha belə Vaqidinin Əl-Məğazi kitabında nəql olunub ki, Peyğəmbərin əshabından biri həzrətə təklif etdi ki, İslam qoşununu Bədir quyularından birinin kənarında yerləşdirsin və qalan quyuları da doldursun ki, Qureyş kafirlərinin əli suya çatmasın. Peyğəmbər bu təklifi qəbul etdi və yerinə yetirdi. Lakin bu tarixi nəql tarixçilər arasında yekdiliklə qəbul edilmir. Çünki elə Əl-Məğazi kitabının başqa bir yerində qeyd edilib ki, Qureyş kafirləri Bədir quyularından su götürmək istədikdə müsəlmanlar buna mani oldular. Bunu görən Peyğəmbər onlara dedi ki, kafirlərin su içməsinə mani olmayın, onları rahat buraxın. Bu iki rəvayət zahirdə bir-biri ilə zidd gəlir. Çünki əgər Peyğəmbər quyuların doldurulmasına razı idisə, onda o zaman müsəlmanların mani olmasına narazılıq bildirməyin mənası nə idi? Bu iki rəvayətdən belə bir nəticə əldə etmək olar ki, Peyğəmbər quyulara yələnmək istəyib. Yəni, quyular müsəlmanların nəzarəti altında olsun, nəinki kafirlərin. Həm də Məkkə müşrikləri su içmək istədikdə müsəlmanlardan icazə alıb içsinlər. Yəni, Peyğəmbərin suyun qarşısını almaq kimi bir niyyəti olmayıb. Bir az da araşdırma aparsaq görərik ki, müasir tarixçilər tam fərqli düşünürlər. Yəni, ümumiyyətlə bu hadisəni qəbul etmirlər. Məsələn, Əllamə Seyid Cəfər Murtəza Amili bu hadisənin ziddinə dəlil də gətirib və sübut edib ki, ümumiyyətlə quyular heç müsəlmanların əllərində olmayıb. Təhqiqatçılardan biri deyib ki, bu hadisə Quran ayələri ilə ziddiyyət daşıyır. Çünki su müsəlmanların əlində deyildi. Ona görə də müsəlmanlar Allaha dua etdilər, Allah da kömək naminə yağış yağdırdı. Bu isə bir neçə cəhətə görə müsəlmanların xeyrinə oldu. Ha belə təfsir alimləri də bu qənaətdədilər. Məsələn, Şeyx Təbərisi və Əllamə Təbətəbai Ənfal surəsinin 11-ci ayəsi barədə yekdil fikirdədilər ki, Bədir quyuları Qureyş müşriklərinin əlində olub. Ayənin məzmun və məna tərcüməsi belədir ki, o zaman Allah öz tərəfindən bir təskinlik olsun deyə sizə yüngül bir mürgü göndərmiş, göydən sizin üzərinizə yağmur indirmişdi ki, onunla sizi təmizləsin, şeytanın vəsvəsəsini sizdən uzaq etsin, qəlbinizi möhkəmləndirsin və onunla qədəmlərinizi sabit etsin. Ayənin izahında qeyd ediblər ki, müşriklər müsəlmanlardan öncə suyu ələ keçirmişdilər, müsəlmanlar isə susuz qalmışdılar. Şeytan onlara vəsvəsə edirdi ki, siz özünüzü Allah dostu hesab edirsiniz, halbuki su müşriklərin əlindədir. Nəticədə kifayət qədər yağış yağdı. Onları hər şeydən pak etdi, ayaqlarının altındakı yer də möhkəmləndi. Bu məsələyə başqa cavablar da verilib ki, onlara toxunmaq istəmirəm. Sonda təbərrük məqsədi ilə bu əhvalatı yad etmək istəyərdim. Siffin döyüşündə Müaviyyənin qoşunu Fərat çayından su əldə etməyin qarşısını kəsmişdi. İmam Əlinin qoşununa imkan vermədilər ki, oradan su götürsünlər. Danışıqlar da fayda vermədi. Lakin Həzrət Əli əleyhissalamın qoşunu suya nəzarəti öz əllərinə almağı bacardılar. Müaviyyənin arsız adamları su dalınca gələndə Həzrət Əli əleyhissalamın tərəfdarları onlara su vermək istəməsələr də İmam Əli bunun qarşısını aldı və razı olmadı ki, onlar da Müaviyyə kimi xəbis hərəkət etsinlər. Bu, mürüvvətdir, mərdlikdir, kişilikdir. İllər keçdi, Müaviyyənin oğlu Yezidin qoşunu yenə də Fəratın yolunu İmam Hüseyn əleyhissalamın üzünə bağladı. Bu, su içməyə mani olmaq onların köhnə, hiləgər adəti olmuşdur. Lakin bu mənfur xislət Peyğəmbər və onun ailəsindən uzaqdır.